Uşaqlar, biz sizinlə maddə kütləsinin saxlanması qanunu keçmişik və maddə kütləsinin saxlanması qanununda deyilir ki, reaksiyaya girən maddələrlə reaksiya nəticəsində alınan maddələrin kütlələri bir-birinə bərabərdir. Və bunun əsasında bundan sonra keçdiyimiz dərslərdə onu keçmişik ki, kimyəvi hadisələrin kimyəvi reaksiyalar formasında yazırıq. Reaksiyalar kimyəvi formulların, işarələrin köməyi ilə kimyəvi hadisələrin yazılış qaydasıdır. Bilirsiniz ki, kimyəvi reaksiyaları yazarkən maddə kütləsinin saxlanma qanunu özünü doğrultsun deyə reaksiyaya girən maddələrin tərkibində olan elementlərin sayı reaksiya nəticəsində alınan maddələrlə bərabər olmalıdır və bu da kimyəvi tənliyi adlanır. Tənliyin olması, düzgün olması üçün biz əmsallardan istifadə edirik və əmsallaşdırma aparırıq. Gəlin, əmsallaşdırmanı necə aparırıq? Sadə üsulla, yəni aşağı siniflərdə əmsallaşdırma necə aparılır? Onu sizə izah edib, diqqətlə qulaq asın. Deməli, yazaq, məsəl üçün, alüminium üstə gəlsin xlor, alınır alüminium klorid. Gördüyünüz kimi, reaksiyaya girən maddələr içərisində, yəni başlanğıc maddələr içərisində xlor sayı 2-dir, amma alınmış məhsulda xlorun sayı 3-dür. Necə edək ki, sayıları bərabər olsun? Bunun üçün 3 və 2-nin hər ikisinə ortaq məxrəc tapırıq, bu edir 6. 6-nı 2-yə bölürük 3, 6-nı 3-ə bölürük 2. Bu zaman alüminiumun sayı dəyişir. Alüminiumun sayını da əmsala uyğun olaraq 2 yazırıq və sonra sayırıq. Alüminium 2, xlor 6. Burada da alüminium 2, xlor 6. Əmsal maddənin deməli sayını göstərir, yəni mol sayını göstərir. Burada əmsalı 2-ni 3-ə vurmaqla xlorun sayını tapa bilərik. Başqa bir reaksiyaya baxaq. Alüminium üstə gəlinsin oksigen, alınır alüminium oksid. Burada gördüyünüz kimi həm alüminiumun, həm də oksigenin sayı fərqlidir. Əvvəlcə yenə oksigenin sayını düzəldək. Oksigen burada 3, burada 2-dir. Yenə ortaq məxrəc 6. 6-nı 2-yə bölürəm 3, 6-nı 3-ə bölürəm 2. Alüminium sayı 4 olur. Yenə alüminiumun sayını düzəldirik. Başqa bir reaksiyaya yenə baxaq. Azot, üstə gələn hidrogen, alınır ammonyak. Burada hidrogenin sayı 2, burada isə hidrogenin sayı 3-dür. Yenə onlara ortaq məxrəc götürürük 6, 6-nı 3-ə böləndə 2, 6-nı 2-yə böləndə 3. Azotun sayı isə özü avtomatik bərabərləşir. Deməli, bu sadə reaksiyaların əmsallaşdırılma qaydasıdır. Daha mürəkkəb reaksiyaların əmsallaşdırılması oksidləşmə reduksiya reaksiyalardır ki, onun əmsallaşdırılmasını daha yuxarı siniflərdə siz öyrənəcəksiniz. Bu qədər uşaqlar.